Çox gözəl dizayna malik olan mini paltarıya malitka deyirlər də buna. Rəng dizayna fikir verin, çox gözəldir, yığılır. Yəni, tam işlədək mən göstərim. Burada vaxt qoyulur 15 dəqiqəcə. Baxın, yuyur. Fırlanır, bir müddət dayanır, bir də təkrar fırlanır. Baxın, dayandı. Və bir də təkrar geri fırlanması var. Su bitəndən sonra vaxt, məsələn, yudu. Hop, bitdi, suyu açıb bıraxırsınız burada. Şlanka var. Ağırdır, çox ağırdır. Bəzi məhsullar da satırıq biz. Buna oxşar model var. Onun qiyməti məsələn 68 manatdır. Bu model biz bahalıdır. Çox ağırdır. Adam elə tək götürə bilmir də. Qiyməti 140 manatdır. Bir dənə şey göstərəcəm isə yığılmasın. Baxın. Yığıldı. Qoydum bir küncə. Diyar məhsul. İndirim davam edir. Gəldi dostum, gəldi.